Allahu Ekber, ya Allahu Ekber. Allahümme salli ala Muhammedin ve ali Muhammed. Bir gün gelir Ebu Zer Salman'ın yanına. Ebu Zer Salman'dan soruşur ki, ya Ebu Abdullah deyir. Ebu Abdullah Salman'ın künyəsidir. Künyə, yəni Abdullah'ın atası. Amma bu mənada yox ki, onun oğlu Abdullah idi. Yəni Allah'a bəndəliyin atası. Salmana belə deyərdilər. Salman bir Ebu Zer'dən üstün idi məqam cəhətindən. Ebu Zer'dən məqamı üstün idi. Deyir, ya Ebu Abdullah, Salmana deyir, ma ma'rifetul imam emirul müminin bi nuraniyə. Deyir, imam Əli aleyhisselamın, Əmir el-Müminin aleyhisselamın imamətini nuraniyyəti ilə, nuru ilə tanımaq necə olur? Necə olur? Bunların arasında olan söhbətlərə bax. Mərifət çeşməsi olan Salman nə deyir? Deyir ki, məndən niyə soruşsun? Gəl ikimiz gedək özündən soruşaq. Gəl ikimiz gedək özü ilə danışaq. Biz Salman'ın bildiğinin bir faizini bilseydi, iki saat onun başını aparardık ki, gel sen imamətdən danışım, imamət budur filandı. Heç ne deyim, mən ədəb onu o yerə çatdırıb. Əli aleyhisselam olan yerdə deyir, imamətin nuraniyyətindən mən nə danışım? Yapışır Əbu Zərin əlindən gəlirlər, deyir, gözləyirlər Həzrət Əli olmur. Bu suala cavab üçün oturub gözləyirlər ki, ağa gəlsin danışaq ona, onunla. Gələn kimi deyir, ma cəbikuma, niyə gəlmişsiniz siz iki yüz? Deyir, gəlmişik səni tanımağın nuraniyyətini bilək ki, nə, pərdə arxası nədir? Pərdə arxasını açasan bizə. Həzrət Əli deyir, mərhəbən bikuma, mərhəba sizə. Ən əhsən sizə, necə adamlarsınız siz. Ki siz səhlənkarlıq eləmirsiniz, bidalıc özü deyir belə məsələlərdə. Səhlənkarlıq eləmirsiniz. Bizimlə əlaqə yaradırsınız. Ondan sonra deyir ki, canıma and olsun, hər möminə vacibdir ki, sizin kimi olsun, sizin əxlaqınızda olsun, canıma deyir and olsun. Bütün möminlər də gərək sizin kimi olsun. Bax, bu qədər təlaş eləsin ki, hər şeyi bizimlə bağlı öyrənsin, bizi ilə məşğul olsunlar, biz əhl-i beytlə. Çünki xeyri özlərinə çatacaq. Xeyri özlərinə çatacağı mən əlavə elədim. Görün nə vəziyyətdə də Həzrət Əli aleyhissalam ki, iki nəfər gəlib nəsə soruşur, ondan sevinir. Görün nə vəziyyətdədir. Söz soruşan yox idi ki, Həzrət Əli'dən nəsə danışsın. Söz soruşan yox idi. Elə bil ki, Allahın xəzinəsi deyir üzümdə qalıb adamlar istifadə eləmir. Gəlirlər, mənasız sözlər. Çıxırdı minbərə, deyir, səluni qəblən təfqiduni, məni itirməmiş soruşun, danışım sizə, göyün yollarından, danışım, sizin içinizdəyəm. İstifadə eləyən yox idi, bəhrələnən yox idi. Allahın da imtihanına bax, əlini elə zamanda dünyaya gətirib ki, qədri bilinmir. Əli üçün də böyük imtihandı bu. Əlinin qürbəti onun üçün böyük imtihandı. Əli bir zamanda gəlib ki, quyuya sözünü desin, quyulara danışsın. Bəsrədə söhbət eləyir. Deyir ki, Xızırın duasını oxuyun. Bəsrədə danışır. Xızırın duasını oxuyun. İmkanınız olsa hər həftə, olmasa ayda bir dəfə, olmasa, heç olmasa ömürdə bir dəfə. Cəmaata danışır. Bir nəfər adam çıxıb demir ki, nə duadır o? Cəmi bir nəfər çıxır, o Kumeyl. Kumeyl gəlir ki, Amir Əl-Mümin, o ki, dedi üzəyə ki, bu duanı oxuyun. Yəqin nəsə vardı, o nə duadır mənə öyrədin. Bu qədər cəmiyyətin içindən, Əli aleyhissalam deyir, bunu oxuyun. Biri çıxıb demir ki, bu nədir dua, dua nədir? Həzrət Əli onu öyrədir, indi olub Kumeyl duası. O Həzrət Xızırın duasıdır. Əli aleyhissalam nəql eləyib Kumeylə, Kumeyl də onu nəql eləyib, indi biz onu oxuyuruq. Soruşan yoxdur, sual soruşan yoxdur. Bunlar soruşur, Həzrət Əli geniş cavab verir. Mən bilmirəm, indi sözü çatdıracam ya yox, hər halda oxuyayım, kim nə başa düşər, düşər inşallah. Həzrət Əli namazdan danışır, Quran ayəsi gətirir, namaz. Namaz ayəsini, əqimus səlah, deyir, namaz qılın, namazı iqamə edin. Ondan sonra deyir ki, mən əqamə vilayəti, fəqət əqamə səlah. Kim mənim vilayətimi qəbul eləsə namazın haqqını yerinə yetirə bilər? Namazla vilayətin əlaqəsi nədir?
Deyir ki, ənə səlatul müminin, mən müminlərin namazıyam. Çünki namazın görməli olduğu işin pərdə arxasını vilayət görür. Namaz nədir? Namaz sınmaqdır Allahın qabağında. Vilayət namazın həqiqətidir. Vilayət nədir? Böyük adamı Allahın sevdiyinə təzim etmək. Bu vasitə ilə, yəni namaz, vilayət elə sındırır ki, namaz onda namaz olur. Ona görə deyirlər, vilayətsiz namaz namaz deyil. İmamı tanımayan adamın namazı namaz deyil. Tanımayan o mənada yox ki, eşitməyib. Yəni, inatkarlıq eləyib qəbul eləməyən, söhbət ondan gedir. Yoxsa ki, bizim əhl-i sünnətdən olan qardaşlarımız da bir çoxlarının, əksəriyyətinin imamətə məhəbbəti var. İndi səhv anlayıblar, düz anlayıblar, o insanların haqqıdır, o mövzulara daxil olmaq istəmirəm. Ondan sonra buyurur ki, Quranda Allah buyurmuyor, bu sözləri başa düşmür. Ya biz başa düşsək, başqa bir halda olarıq. Deyir, istəyinu biz səbri və səlah. Allah Quranda deməyib ki, səbir və namazdan kömək istəyin. Və sonra buyurub ki, və innəha ləkəbirətun illə aləl xaşiin. İnnəha, yəni namazdan kömək əldə eləmək çətin işdir. Ancaq təqvallılar bacarır. Namazdan bəhrələnsin. Ondan sonra deyir, bəs mənim vilayətimi də qəbul eləmək çətindir. Asan məsələ deyil. Mənim vilayətimi qəbul eləmək asan məsələ deyil. Gərək içində nəsə sınsın ki, vilayəti qəbul eləyə biləsin. Namazla vilayət arasında bir əlaqə qurur əl-əl-əs-salam. Sən deyə bilərsən, məsələn, adam var ki, namaz qılır, vilayəti qəbul eləmir. Öz də gözəl halla qılır. Ağlaya-ağlaya namaz qılanlar var, vilayəti qəbul eləmir. O bilirsiniz nəyə oxşayır? Gördün ki, insan nəsə tez bir yerə gəldi, çatdı, imamətsiz harasa gedib çatıbsa, o bilirsiniz nəyə oxşayır? O, elə bil ki, bir balaca uşağın, 5 yaşlı uşağın əlində 100 kilogramlıq daş görürsən qaldırır. Gəlirsən, yaxına gözünə plasmasdır o. Üstündə 100 kilogram yazıb, sən aldatmaz. O namazı, o nəyin nəsə, nəsə bir dənə saxta bir şey düzəldib özünə. Özü özünü hala gətirir onunla. Dəstəmazsız namaz qılanlar görmüşəm Məkkədə, yatırlar, görmüşsünüz bəlkə, azam verdi Allah-u Ekber durur, Allah-u Ekber, elə ağlaya-ağlaya namaz qılır, dəstəmazsız, yatmış dindi. Əl-əl-əs-salam gəlir öz imaməti ilə namaz arasında əlaqə qurur. Bir dənə sizə söz deyim, indiyəcən heç vaxt deməmişəm. Allah gətirir, Məhərrəm ərəfəsində bu sözləri dilimizə salır. Bütün imamlar insanların həqiqi kimliyini üzə çıxardır, bütün imamlar. Bütün imamlara təzim etmək vacibdir. Amma Əmir Əl-Möminin, Əl-Əl-Əs-Salamın hamısından fərqli bir xüsusiyyəti var. Əlinin adına baxın, Əli. Əli uca deməkdir. Allahın uca adının yeryüzündə məzhəri, təcəllası Əl-Əl-Əs-Salamdır. Ona görə əl-əl-əs-salam ən böyük imtihandı insanlar üçün. Ucanın qabağında kim təzim edirsiniz, qəlbində təkəbbürü olmayan, bəzi təkəbbür var, İmam Hüseyin onu üzə çıxarda bilmir. Əliyə çatanda püskürür üzə çıxmağa başlayır. Çünki Əli Allahın uca adının təcəllasıdır. Heç vaxt təkəbbürür adam ucadan xoşu gəlmir. Təkəbbürür adam uca Allaha səcdə eləmir. Əli də əlidir, ucalığın təzahürüdür deyə Həzrət Əl-Əl-Əs-Salama qarşı içdə olan bütün imamlar ruhu müayinə eləyirdi. Amma Əli ilə üzbəüz gətirəndə ən gizlində qalan təkəbbür başlayır püskürüb üzə çıxmağa. Ziyarətində də görürsən, İmam Hüseyin hamını qəbul eləyir. Əl-Əl-Əs-Salamın hərəminə girəndə elə bir biraz, nə bilim, görürsən ki, rahat qəbul eləmir. Mən özüm də bunu hiss eləmişəm. Gedəndən halın dəyişmir. Görürsən ki, o ucadaxı, içində olan bütün o çirkəb başlayır onun orada zuhur eləməyə, özvə məlum olmağa, üzə çıxmağa. Ən çox düşmən olan imam Əl-Əl-Əs-Salamdır ona görə. Çünki ucalığın məzhəridir. Heç bir övliyanı özündən sonra 10 illərlə lənətləməyiblər. Həzrət Əlini lənətləyiblər. 10 illərlə. Deyə bilərsiniz, İmam Hüseyin ondan da pis elədilər, doğradılar. İmam Hüseyin deyil ona olan qəzəblərinə görə. Əliyə olan qəzəbini İmam Hüseyinə tökdülər. Qəzəbin əsası nə idi? Heç nə, valla heç nə.
Dilara babalarını öldürmüş. Boş sözlerdir. Esassız gəzəbdir. O gəzəb içli olan xəstəliklərdən doğur. Onu zahirən istəyinə izah edə bilməsin. Əlini Allah belə qərar verib ki, Əli insanla qarşılaşanda o təkəbbürün axırıncı toxumu da qəlbdə başlayır püskürməyə. Görürsən ki, xoşun gəlmir onunla. Əlidədir bu. Demə bütün imamlardadır. Hərəsində bir qədər var. Əl-əl-əs-salam bu barədə istisnadır. Heç kəs bu qədər dafiyəsi olmayıb Əl-əl-əs-salam qədər. Hədisdə var, mən yəmut yərəni, çox qəribə, bunların irfanı tərəfin kəş başa düşərdi. Mən yəmut yərəni, kim ölsə məni görəcək, hamı, niyə? Deyim, mizanam mən, mizan. Ölçü mənəm. Öləndə hamı məni görəcək, sevinənlər nicat tapdı. Bəzilər məni öləndə görüb əsəbləşəcək. Bu əsəbin əsası nədir? Həmin o təkəbbürdür. O təkəbbürü üzə çıxmaq üçün ölən anda Əli ilə qarşılaşdıq. Əli yəni ucalıq. Ucalıq, Allahın uca sifətinin təcəssümü. Uca sifətində insanla qarşılaşanda təkəbbür adam ucalıq qabağında təvazökarlıq eləyə bilmir. Bu söz biz məndən səhədi olsun, mən bunu deyəcəm, heç yanda deməmişdim. Zərrə çirkab varsa, onu İmam Hüseyn çıxartmaya bilər, Əl-əl-əs-salam üzə çıxardır. Ax, insanlar hərəsi bir sifətin təcəllasıdır. İbn-i Ziyadın yanına gətirirlər İmam Səccadı, deyir, adın nədir, deyir, Əli. Deyir, Allah Əliyini Əli Əkbəri nəzərdə tutur. Əliyini Kərbəlada öldürmədi. Axı, bir oğlu da Əlidir. Əli Əkbər, Əli Əvsəd, Əli Əsxər. Üçünün ilə adı Əlidir. Əli adını eşidir, deyir, nə olub elə sənin atın sənə hamıza Əli adı qoyur? Cavab verir ki, mənim atam öz atasını o qədər çox istəyirdi ki, onun adını öz övladlarına qoyur. Görürsünüz, adından qəzəblənir. Əl-əl-əs-salam İbn-i Ziyadın eynəmişdi heç nə. Heç siyasi müxalifdir, müxalifətləri də yox idi şəxsi. Bu bilirsiniz nədir? Bu insan üçün bir müayinə qurğusu deyilə bilir. Adını çək, bax reaksiyasına. Adını çək, bax. Bugün də bax, mən görmüşəm belə. Deyir, mən Əl-əl-əs-salamı sevirəm. Mən Əl-əl-Həzrət Əlini sevirəm. Həzrət Əlidən bir dənə söz danışsın, görürsən, əsəbləşir. Bir qardaşımızla da elə, özü də burada iştirak edir, yaxında bir söhbətimiz olmuş. Həzrət Əlidən bir hədis yazırsan, görürsən ki, əsassız yerə işlənir. Ax, sən bunu sevirdin, niyə əsəbləşmirsən? Niyə qəzəblənmirsən? Nədir bu qəzəbin səbəbi? Bax, qəribə Allah Əl-əl-əs-salamın adında bunu. Özvü yoxlamaq istəyirsənsə, Həzrət Əli ən gözəl meyyardır. Bütün imamlar, xüsusən Əl-əl-əs-salam. Əl-əl-əs-salam ən, yenə də deyirəm, dibdə gizlətdiyi də özə çıxardır. Bunun adındadır, bunu mən izah eləyə bilmirəm. Allah belə qərar verib, Əliyə bu xüsusiyyəti verib. Və İmam Sadiq Əl-əs-salam buyurur ki, imanın ləzzətini dadmayıb, o adam ki, imaməti tanımayıb. Və bu çox təhlükəli bir haldır. Sözümü bitirirəm. Bugün bu radikallar görürsün, baş kəsir, qan tökür, adamları uf demədən öldürür, baxır ləzzətlə can verir, çəkirlər telefonla. Can verir, ondan ləzzət alırlar. Mən öz-özümə sual verirəm ki, bu qəddarlıq hardandı? Bunlar həmin Qurana inanmır, bu Quranın məktəbindən qaynaqlanan adam necə vəhşiyə çevrilir? Nə çatışmır qardaş bunda? Yaxşı, başqa dindədir, Qurana inanır, bunun peyğəmbəri peyğəmbərdir. Bu, niyə bu qədər qəddardır, bu qədər vəhşidir? Bu vəhşiliyi kimdən öyrənib bu? Baxırsan, görürsən, qardaş, bunun vilayəti çatışmır. Vilayətin çatışmamağı niyə adamı qəddar eləməlidir? Bir söz, bir dənə psixoloji məqam var. Onu deyim, sözü bitirim. Deyir ki, vilayət olanda dindən ləzzət alırsan. Bir adam dinə əməl elədi, ondan ləzzət almadısa, o agresiv, kinli bir vəhşiyə çevrilir. O dinləmirsin necə dindən yapışır, dini də ata bilmir. O bəzi əməlləri eləyir, görür, heç yana çatmır, halı dəyişmir. Kinli, küdurətli olur ki, niyə cəmat kef eləyir, mən yox? Deyəsən ki, yaxşı, qop sən də get qoşulu kef eləyənlərə, bundan yaxşıdır. Bir sözü niyə görür, o tərs dindən ondan da çəkmir. Onun dindən yapışması da xəbisliyinin səbəbindəndir. Dinə ki, əməl elədin, dindən ləzzət almadın, sənin ürəyində xoşbəxt adamlara qarşı paxıllıq yaranmağa başlayır. Bilirsiniz, bu belə bir haldır. Bunlar günahı ondadır ki, bunlar vilayəti tanımayıb, ibadətdən ləzzət almır, o kin düğünlər yığılır qəlbinə, yer axtarır üzə çıxmağa. Bu vəhşi heyvanlıq bunun səbəbindəndir. Əsəbi halda olurlar, paxıllıq olur ürəklərində. Kərbəlada İmam Hüseyni öldürənlər vardı,
kadınları döyənlər. Mən sizə bir maraqlı söz deyim. İslam dinindən qabaq onlar qadına əl qaldırmırdılar. Əl-Əl-Əsələm deyir ki, kim bunlardan bir qadına əl qaldırsa, neçə nəsil sonra deyirlər, sən filan, sən danışma, sən filan kəsin oğlusan ki, qadına əl qaldırmış. Bəs nə oldu? Bunlar İslam'a iman gətirdilər, gedib qadını döyən oldular. Quran özü cavab verir, Lə yəziduhum illa xəsara. Bu din belədir, bəzilərin azğınlığını artırır. Bu dinə daxil oldunsa, dindən ləzzət almadınsa, dinsizlikdən də betər olursan. Vilayətsiz İslamın nəticəsidir o. Allah bizim xalqa belə bir neymət verib ki, bizdə əli rəhmi var, diri əli rəhmi. Bəziləri nə düşünür ki, əzadarlığı tənqid edir. Əzadarlıq kimi gözəl bir şey var. Bir xalq o qədər rəhəmlidir ki, bir şəxsə qəmlənir, göz yaşı tökür, ürək yanır. Buna əksinə inkişaf elətdirmək lazımdır ki, qoy bu qəlbi yansın, ürək yansın, bu mərhəməti göstərir, rəhməti göstərir. Amma başqalarında yoxdur. Siz Allah Mədiniyə gedəndə məzhəb söhbətini qoyuram qurağa. Məzhəb, ümumiyyətlə olaraq biz İslam məzhəbi saymırıq. Orada dayanırlar o adamlar. Heç hələ mənim işim yoxdur ki, sən nəyə qəbul edirlər. Axı elə İslam olar bir dənə, mən sizə sual verim. Belə müsəlman olar. Qamçını əlinə götürsün, qaşqabaqlı hamıyla. Bu nədir, bu nədir? Bu, mənim maraqlıdır ki, hələ də bunlar tora sala bilir adamları. Bunu sadəcə üzünə baxmaq kifayət. Kifayətdir ki, qiymət verəsən, bu peyğəmbər əxlaqıdır, bu dindir. Hələ haqq kimdir, batil kimdir, qoyağı kənara. Eşq düşməni olan bir din yaradıblar. Mən maraqlıdır ki, bəziləri də bu dinin toruna düşür hələ də. Nə var, nə var, şirk, tohid filan, boş-boş sözlər danışırlar. Eşqin qənimidir bunlar, vilayətsiz İslamdır. Eşqin məhəbbətin düşmənidir. Bir məktəb ki, məhəbbətin düşmənidir, ona necə bağlanmaq olar? Eşqin düşmənidir. Və biz imamlara bağlılıq mərhəmət yaradır. Çünki eşq ürəyə daxil olduysa, eqoizmdən adam azad. Eşqin bir xüsusiyyəti var da, adamı eqoistlikdən azad edir. İnsan fədakar olur. Başqası üçün nəsə edir axı? Gəlir başqası üçün sinə vurur, başqası üçün qara geyinir, başqası üçün ehsan verir, başqası üçün piyada ziyarətə gedir. Bu gözəllikdir. Bunu niyə hədəfə alırlar? Bəziləri başa düşmür ki, bunu bu xalqdan alsan, olacaq vəhşi qanı, sən həmin o. Sən istəyirsən xalq dinə inanca sahib olub o vəhşilərə olsun, yoxsa mərhəmət sahibi olsun. Bu mərhəmətin bir qaynağı var, o mərhəmətin qaynağı da vilayətdir.